Salam həkim tab izləyiciləri. Mən defektoloq loqoped Esmira Qafarova. Bugün sizlərlə loqopediya elmi haqqında və loqoped məqsəd və vəzifələri haqqında və nit qüsurları haqqında mövzular müzakirə edəcəyik. İlk öncə mən sizlərə loqopediya və loqopedin qarşısında duran vəzifələr haqqında danışmaq istəyirdim. Loqopediya geniş bir elmdir və bu elmin dərinliyində bir uşağın və ya bir yeniyetmənin, bir loqopatın gələcəyi durur. Bunun üçün də biz loqopedlər loqopatlarla, yəni pasientlərə elmi dildə loqopat deyilir. Loqopatlarla ilk növbədə onları probleminə psixoloji tərəfdən yanaşmalıyıq. Onu ilk öncə psixoloji özümüzə uyğunlaşdırmalıyıq və onun probleminə daha güvən şəkildə, yəni ona güvən verməliyik ki, bu mərkəzə və ya bu loqopedə müraciət edibsə, artıq öz güvənlə özündəki olan problemi arxada qoyub yeni səlis və qüsursuz nitqə sahib olacağının güvənini verib və bununla bərabər bu korreksiya yolu seçirik və həmin loqopatla birlikdə uğurlara imza atırıq. Bunun üçün də loqopedin qarşısında duran vəzifələri ilk növbədə loqoped özü bilməlidir. İlk növbədə loqoped psixoloq olmalıdır və pasientinə psixoloji yanaşmalıdır. Və hər bir uşağın ilk növbədə doğru və düzgün diaqnozunu qoymalıyıq. İkinci növbədə uşağın probleminə uyğun olaraq fərdi inkişaf proqramı hazırlamalıyıq. Üçüncü isə korreksiya yolu seçməliyik. Diaqnozlar müxtəlifdir və onların korreksiya yolları da müxtəlifdir. İlk növbədə loqoped vəzifələrindən biri budur ki, qoyduğu diaqnoz geniş və belə deyək, bir sistemli olmalıdır. Loqoped elmi iki formada olur. Yəni belə də iki yerə ayrılır. Sistem daxili və sistemlər arası. Burada tibbi tərəflə belə deyək, pedaqoji psixoloji tərəflərlə bir-birləri çox əlaqədədir. Və bir pasiyenti, məsələn, afaziya diaqnozuna çalışarkən nevropatoloqla və ya hər hansı bir ola bilər ki, sonradan itkin itirdiyi üçün psixoloji travmalar yaşadığı üçün psixoloq da burada iştirak edə bilər və loqoped kompleks şəkildə işləməlidir. Bunun üçün də ilk diaqnostikada loqoped təyin etməlidir ki, bu sistemdə kimlər çalışmalıdır. Və loqoped ilk növbədə vəzifə olaraq uşağa uyğun şərait yaratmalıdır. Və uşağın dərs otağı şəraitə uyğun olmalıdır. Loqoped şəraitinə uyğun olmalıdır. Əyni vəsaitlərdən, loqopedik zondlardan, spirtdən, əlcəkdən, yəni bunlar hamısı loqoped otağında mütləq olmalıdır. Və bununla əlaqədar olaraq loqoped hər bir uşağa qiymətləndirmə verə qəsi təyin edir və onun inkişaf proqramını və uşağın gəldiyi seanslarda hər dəfə, hər seansda artıq onu qeyd etməlidir. Uşağın ilkin inkişaf seansı və ardıcılıqla məsələn, ola bilər, uşaq 2 ayda gələ bilər, 3 ayda gələ bilər, 4 ayda gələ bilər, 6 ayda gələ bilər. Bu, uşaqlara görə fərdi dəyişir. Və ola bilər 10 dənə autizm uşağı və 10 dənə dislaliya problemi yaşayan uşaq, amma bunların onunda da eyni korreksiya yolu seçilmir. Bunların hər uşağın özü fərddir və fərdi proqram tərtib olur və fərdi yanaşılır. Bunun üçün də valideynlərə həkim tab vasitəsilə bildirmək istəyirəm ki, əziz valideynlər, bu mövzuya onun üçün toxunduq ki, və övladlarınızda olan problemlərə bir loqopedə müraciət edərkən diqqət edəcəyiniz nüanslar var. Bunlar nədir? Loqopedin uşaqla sərt davranmamağı, onlarla əyəni və sair geniş istifadə etməlidir və üçüncü etap isə qısa müddətdə nəticə mümkün deyil. Bu, hər bir nəticə uşağın yaşına, uşağın probleminin ağırlıq dərəcəsinə və ilk növbədə ailə vəziyyətinə uyğun olaraq dəyişir. Onun üçün də siz ilk növbədə valideynlər mütəxəssisə müraciət etdiyiniz zaman mütəxəssislə bərabər çalışmalısınız. Hər hansı bir loqopedə gedirsinizsə, belə düşünürlər ki, valideynlər ki, biz loqopedə gedirik, artıq loqoped orada defektoloji, psixoloji, loqopedik işlər görür, bizim burada çalışmamıza, evdə çalışmamıza ehtiyac yoxdur. Yox, bu əsla yanlış bir fikirdir. Loqoped müraciət olunan zaman evdə valideyn də loqopedlə bərabər çalışmalıdır. Bunun üçün də dəyərli valideynlər, övladlarınızı hər hansı bir mərkəzə aparırsınızsa, siz də onlarla bərabər
bərabər, mütəxəssislə bərabər, inkişaf proqramı qurularkən bərabər çalışmalısınız. Bu, həm sizin övladınızın nəticəsinin qısa müddətdə və uğurlu olması deməkdir. Və bir uşaq sağlam psixologiya qüsursuz nisq deməkdir. Bunun üçün də siz valideynlər bir körpənin gələcəyi üçün çox böyük rol oynayırsınız. Və mən bir defektolog logoped kimi valideynlərimizə burada müraciət etmək istəyirəm. Əziz dəyərli analarımız, övladlarınızın problemlərindən biganə qalmayaq.